Neftçi Kəpəz klubu ilə indiyədək 55 çempionat matçında qarşılaşıb. Bu oyunlardan 27-sində qələbə qazanan Flaqman 18 dəfə məğlub olub. On görüş heçəsə -heç nəticələnib. Rəqib qapısından 85 top keçirən komandamız öz qapısından 51 top buraxıb. Bu komandalar arasında keçirilən son 8 qarşılaşmada Neftçi uduzmayıb. Ağqaralar son 4 səfərdə qalıb gəlib, son 5 oyunda isə 2 və ya daha çox gol vurulub. Ötən mövsüm Gəncərlərlə keçirdiyimiz 4 oyundan 3-ündə qalıb gəlmişik. Keçən il avqustun 14-də Bakı Sel arenada 5-2, oktyabrın 16-sında Gəncə şəhər stadionunda 2-0, bu il mayın 21-də Qəbələ şəhər stadionunda 3-1 hesabları qeydə alınıb. Yeganə xalpsiz 2023-cü il martın 16-sında Bakı Sel arenada keçirilən maça təsadüf edib. 2-2. Kəpəz 2022-2023-cü illər mövsümünü Azərbaycan Premyerliiqasında 8-ci pillədə başa vurdu. Mövsüm başa çatdıqdan sonra baş məşqçisi Tərlan Əhmədovla yollar ayrıldı və bu posta Azər Məmmədov təyin olundu. Gəncə təmsilçisinin heyətində də bir sıra dəyişikliklər edildi. Yusif Nabiyev, Farid Nabiyev, Salif Sisse, Mario Mustapić, Giorgi Kantaria və Nicet Suleymanovla yollar ayrıldı. Əvəzində isə Vurğun Hüseynov, Rüfət Əhmədov, Əlis Əhmədov, Ehtiram Şahverdiyev, Elmir Tağıyev, Vladislav Vasiluček, Olavale Onanuga və Bəxtiyar Həsən Ağzadə komandanın sıralarına qoşuldu. Çapaz yeni mövsümün hazırlığının birinci mərhələsini Gəncə şəhər stadionunun ehtiyat meydançasında start verib. Sarı göyllər ikinci mərhələni isə Bakıda Dalğa Arena-da keçiriblər. Kəpəz yay təlim məş toplantısında 5 yoxlama oyununda qüvvəsləsinib. Gəncə təmsilçisi bu görüşlərdən ikisində qələbə qazanıb, ikisində məğlub olub, bir dəfə isə həçəcədiblər. Səbail vəzirəyə məğlub olan Kəpəz öz əvəzəçiləri, həmçinin Səbail 2 ilə keçirilən qarşılaşmalardan qalib ayrılıb. Debutant Araz Naxtəvanlı isə həçəcədiblər. Qeyd edək ki, premyer liqanın 1-ci turu çərçivəsində avqustun 6-sında Gəncə şəhər stadionunda keçiriləcək Kəpəz-Nəftçi oyunu saat 17:00-da başlanacaq.